Energetika Nazirliyi ilə Səudiyyə Ərəbistanı Krallığının Aqva Power şirkəti arasında 240 megawatt olan külək elektrik stansiyası layihəsi üzrə müqavilə imzalanıb. Video konferans formatında keçirilən tədbirdə müqavilələri Azərbaycan tərəfdən Energetika Naziri Pərviz Şahbazov və Azərenerji Açıq Səhmdar Cəmiyyətinin Prezidenti Babar Zayev, Aqva Power şirkəti tərəfdən isə İdarə Heyətinin Sədri Muhammad Abunayan imzalayıb. Energetika Naziri Pərviz Şahbazov bildirir ki, 2030-cu ilədək elektrik enerjisinin gücündə bərpa olunan enerjinin payının 30%-ə çatdırılması hədəf qoyulmuşdur. Müqavilələrin imzalanması və layihənin icrası ölkəmizdə formalaşan biznes mühitinə olan inamının göstəricisidir və iqtisadi əməkdaşlığımızda yeni mərhələnin başlanğıcını qoyur. Əminəm ki, Aqva Power şirkətinin ardınca digər şirkətlər də ölkəmizə gələcək. Xarici sərmayə ilə həyata keçirilən ilk müstəqil külək enerji layihəsi olmaqla yanaşı, stansiya təqribən ildə 1 milyard kilovolt saat elektrik enerjisini istehsal edəcək. 220 milyon kubmetr qazın sərbəstləşməsini təmin edəcək. Atmosferə 400 min tondan artıq karbon 2 emissiyasının atılmasının qarşısını alacaq. Yeni iş yerlərinin açılmasına, bəzi istehsal və xidmət sahələrinin yaranmasına səbəb olacaq. Azərenerji Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədri Babar Zayev isə hesab edir ki, bu layihənin həyata keçirilməsi ölkəmizin enerji dayanıqlığının təmin edilməsində xüsusi rol oynayacaq. Aqva Power şirkəti tərəfindən inşa ediləcək qoyuluş gücü 240 megavat olan elektrik stansiyası, 102 megavat gücündə olan külək elektrik stansiyası, Yaşma yarım stansiyasına, 138 megavat gücündə Xızıq külək elektrik stansiyası isə yeni inşa edilən Qobu yarım stansiyasının qoşulmaqla enerji sistemə inteqrasiya olunacaqdır. Şirkət tərəfindən inşa ediləcək 240 megavat gücündə elektrik stansiyasının şəbəkəyə qoşulması və stansiyada istehsal olunacaq elektrik enerjisinin alınması Azərenerji Açıq Səhmdar Cəmiyyətinə tərəfindən həyata keçiriləcəkdir. Külək elektrik stansiyası üzrə imzalanmış müqavilələr isə hər iki ölkənin iqtisadiyyatı şaxələndirmək kursunun nümunəsi kimi dəyərləndirilib.